Gördüğümüz gibi Hərbi Qənimətlər Parkındayıq. Zəfər çalınmış Azərbaycanımızın bu günləri burada igidlərimizin göstərdiyi şücayətin bir nümunəsi əks olunub. Bizim yağı düşmənlərdən qənimət kimi ələ keçirdikləri silahlar, texnikalar bugündən burada sərgilənib. Thank you.
Qənimətlər parkındayıq. Azərbaycan ordusunun düşməndən ələ keçirdiyi hərbi qənimətlər bugünlərim bu gözəl parkda nümayiş olunur. Bugünlərim hər birinizə bu videonu çəkib təqdim edirəm. Qarabağ bizimdir, bizim də oldu. Qarabağ Azərbaycandır. Şəhidlərimizə Allahdan rəhmət diləyir. Qazilərimizə can sağlarız edirik. Azərbaycanın İgid oğullarına eşq olsun. Yaşasın Azərbaycan. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Dostlar, hər birinizi Qənimətlər Parkından salamlayıram. Gördüyünüz bu texnikalar Azərbaycanın igidləri, ərənləri düşməndən qənimət kimi ələ keçirdiyi texnikalardır. Mən şəhidlərimizə ultanda rəhmət edirəm, qazilərimizə can salarız edirəm. Gördüyünüz, bax bu texnika saz vəziyyətdədir, qənimət kimi düşməndən ələ keçirilib, lövhədə qeyd olunub. Siz də tanış ola bilərsiniz. Bir daha şəhidlərimizə ultanda rəhmət edirəm, qazilərimizə can salarız edirəm. Şəhid valideynlərinin əllərindən öpürük. Bütün Azərbaycan igid oğullarına Allah yar olsun, Allah qorusun. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Bir de kaslanır bir de.
Gördüğünüz bu texnikalar her biri saz vəziyyətləri. Onu da qeyd edeyim. Yani her biri işlək vəziyyətləri, saz vəziyyətləri. Məndən qənimət ki, kimi qənimət olaraq hələ keçirdiyimiz texnikalar, bu texnikalar hər bir saz vəziyyətləri.